Arif Babayev, Azərbaycan xanəndəsi, Azərbaycan əsəri xalq artisti Professor Babayev Arif İmranoğlu 1938-ci il fevralın 20-sində Ağdam şəhəri yaxınlığındakı Sarıhacılı kəndində anadan olub. 1960-cı ildən başlayaraq Arif Babayevin yaradıcılıq yolu Bakı şəhəri ilə bağlı olmuşdur. O, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində təhsil almışdır. Əvvəl Azərbaycan Dövlət Filarmoniyasında, sonra isə Azərbaycan Dövlət Opera və Balet Teatrı səhnəsində, Muğam Operalarında, Üzeyir Hacıbəylinin Leyli və Məcnunda Məcnun, Əsli və Kərəmdə Kərəm, Aşıq Qərib, Şəfiqə Axundovanın Gəlin Qayasında Cəmal kimi yadda qalan obrazlar yaratmışdır. Arif Babayevin ifasında bütün muğam dəstgahları səslənmiş və lent alınmışdır. 1982-ci ildə Bülbül adına Orta İxtisas Musiqi Məktəbində ilk muğam müəllimi kimi çalışmağa başlayıb. Daha sonra 1984-cü ildə ilk muğam müəllimi kimi Azərbaycan Dövlət Konservatoriyasına işə qəbul olunub. 1990-cı ildə tarixdə ilk dəfə muğam professoru adı alıb. Xalq artisti Arif Babayev hazırda Milli Konservatoriyanın muğam kafedrasının müdürüdür. O, eyni zamanda Xəzər Universitetində muğam dərsi də verir. Arif Babayev 20-ci əsrin 2-ci yarısında Qarabağ Xanəndəlik Məktəbinin görkəmli nümayəndələrindən biridir. Onun yaradıcılığında şur, Seygah muğam dəstgahları, Arazbarı, Qarabağ şikəstəsi zərbi muğamları xüsusi yer tutur. Xanəndə həm də təsnif və xalq mahnılarının ifaçısı kimi çox sevilir. Arif Babayev qastrol səfərlərində çox olmuşdur. Amerika, Avropa, Asiyanın bir çox ölkələrində Azərbaycan muğam sənətini musiqi sevərlərə tanıtmışdır.